Selam dostlar. Erz olsun. Bura Maryland eyaletinde Baltimore şehrinin bilmem şayet yarım saatliğinde bir yerdi. Liberty Resource deyirlər biləsinə. Reserve de deyirlər bəzən. Su ambarıdır dərvaqə bura. Böyük bir göldür. Su yığışır. Suyu Baltimore'un suyunu buradan köyü təmin edirlər. Bunu da mən büyünü geçtim. Harika, çok güzel bir yerdi. Balık tut, qayıq sür, otu bir şey cürlə ye. Mərəkə bir yerdi. Heç mən buranı bilmirdim. İttifaqı bildim. Dünən tapdım buranı, dedim gəlim göm nədirdim. Ərz olsun. Bura əzəb istirəm. Zimni bu ki, bura rahat görsə də. Bir xatirə də tərifləyim. Mən çox çiçiydim, uşaq idim da o zaman. Hələ inqilab olmamışdı. Bizə qışlar, qış və yay fərq edəməz. Bir qoca kişi vardı arabada. Biz arabada çəkərdi, gətirərdi. Bir ələmi, lampa yağ gətirərdi. Qışda gələrdi otaqlarda buxarlardı, doldurardı. Bir dənə də çəllək qoyardı. Həyətə çıxardı, gedərdi. Bir dənə də bizim sübücəçimiz vardı. Məşəvəli. Yəni, mən uşaqlıqda bu şuğludan zatdan zihniyyətim elə bu iki dənə bir şeydi. Məndən soruşsaydılar, sən gələcəkdən nə kar olasan, deyərdim, lampa yağ satan olacaqam ya da sübücəç olacaqam. Hamı gülərdi. Sonra da biraz böyüdük. Bu inqilabzat oldu. Onda da bu çəp qruplar bətər at oynadırdılar. Təbliğat filan, təbəqə, karcaş. Mən də 10 yaşım, 11 yaşım var idi da inqilab qutulanda. Bir gün Almandakı qardaşım dedi ki, filan ki, sən nə qar olasan? Dedim, karcaş olacaq. Elə İslanda dedi ki, cəmaat istəyir, döydü mühəndis olabı, istəyir, karcar ola. Ərzi bu huzur. Bir dəxərə biz arzumuzu onda yetişmədik. Nə ləmpəyəç olduq, nə sübücəç olduq, nə karcar olduq. Ta inki mühacirət elədik filan. Bir müddət Türkiyə, sonra gəldik Amerikaya. Bir müddət elə çox karcar işlər gördük. O, arzumuza yetişdik. Münta, mən çoxdan, çox uzun zamandır sübücəçilik deyirəm. Baxın, burada da fərq eləməz. İran kimi bəzi qeyri-məsul adamlar var. Görürsən, hər yerə gedirlər, ataşqallarını atırlar. Mən elə evimizin ətrafında, bu cür çölə çıxanda, hər yerə gedəndə bir işim elə olay da İranda da. Bir işim olar. Bu xüsus plastik, alüminyum filan bu cür şeyləri yığaram. Bu da. Mütəəssifanə burada da, bu gözəllikdə yerdə də mən bu şiddətdə görməmişdim. Bayaq o tərəfdə də bir az yığdım. İndi gəldim bu tərəfə. Burada da çox var. Halbuki orada göz qabaqdakı millət maaşını saxlayır. Gələ böyük boşqa qovublar yazıblar ki, bir zibiliyiz atın buraya. İndi dediğim kimi, hər yerdə bir dənə, iki dənə ki, bu cür qeyri-məsul, şəhrivənd, saygısız tablanda təbiət körülür. Nəticətən gələk bizlər bunların zorunu çəkək və bunları yığışdıraq. Tosyan budur ki, dostlar üşənməsinlər, götürsünlər belə bir şeylə. Bax, indi bu təbiətdə qalırsan, bir dənə bunu ayırıb götürməyin nə? Zinni bu ki, buranı aylarca təmiz saxlısan,
Hem öyle bir o verzişim bir şeydi. Hem de bu vatandaşların görevini yere getirmekti, daha yerine getirmekti. Ben yığıştırıyorum indi. Mümkün de 3 ay, 4 ay buraya gelsen bir tane bu sahneyle vazif olmayız. Bizim evimizin de etrafında ben çıkaram, gezerim. Bir yer var idi orada. 3 defa gittim, geldim. Çok hızlı bir şey. Bütün evden bir büyük naylon aldım. Gittim. Bütün o zizibirleri yığıştırdım. Şimdi belki bir ildi. Oralarda ben görmemişim bu taşkı. Demek ki şimdi ya bazı vaxt tufan olur, yel götürür, getirir. Ya bazı vaxt bir iki tane məsuliyyətsiz adam tapılır. Oranı vurur bir gün. Ama siz götürsəz doğru çok uzun zamana kimi tertemiz kalır. Elbette o İranlı zatda dəhşətli dərəcədə töküb dağılırlar. Mən ölkədən çıxmamış belki 12-13 il bundan bir bak. Qonağım gəlmişdi, getdik Urmiyada Xandərəz tərəfinə qaçındı. Orada balıq zat pişirirdik. O, mən inanın bir vanet ataşqal yığdım. Kutulmadı. Burası su təhsizlədi. Ama burada da fizlere götürürsen da tamamdır. Ha? Burada da yazık kardeş. Tüm. Berada tüm. Güzel tüm. Cancıl burada da bir ayrı bir şey çözedim lazım. Buralar pahalı yerlerdi. Bu güzellikte təbiyyatın etrafında olan evde təbiyyatın bahadırlar da. Ben de bakırdım single house'lılar. Bir ilahi arasının bir 1000 metrede hayat. Ancak gördüm mesela bunlar. Hayat dağında bir tane görürsün. Bir var badımızdan bilmirəm belə şeyler de əmələ gətirirlər. İndi orada bir çadır koyup. 90 ev. Neçə milyon dolarlıq evdir. Hastan buradakı olan o kürtülü kültür və o fərhəng şahşındır. Sen bizim məhəlləmizdə ildə bir dəfə yard sale olur. İnsanlar evlərində görürsən ki, paltar, qab-qacaq, televizyon belə şeylər ki, istifadə eləmir. Gətirirlər, qoyarlar həyətlərinin qabağında, illəmə bir gündə. Saat 9-dan başlayan, ardından sonra üçdə tutdu qutular. Yard sale deyil. Orada məsələn evinin zəhv şeyini satar. Görürsən ki, tişört ki, işte 30-40 dolara alınmasan 50 dolar, 60 dolar şey kıymetli. 5 dolar oradan aldın, 10 dolar aldın. Çox zamanda görürsün, mark üstünde tertemiz. Ama onu satarlar, o aile de hamı gelir orada yığışarlar. Hem bir o təfri, hem mesela herkes bir katkı sağlasa evin iqtisadına, o bir dəyərdir. Bir bakın, ben size bu evi görsədim. Hayatının doğrunda fansa azamətinə. Buraya kırmızı bir adımcan Urmiya dili. Yani biz de Bamador, Bamidor filan qoyub buraya yazıb. O xırdaların 5-i 1 dolar. O birlərin 3-ü 1 dolar. Bir tane de sandıq qoyub oraya. İndi buradan bir adam geçsə istəsə götürə. Olağın sənə kədu kavakta göyü bilmirəm, baxın, görürsünüz. Bunlar satır. Bu da burada mesela bir adam gəlib, alıb götürüb, onu da qoyub oraya. Görürsünüz. Bu ne evdir? Yani çok gözəl. İstədim, bir qolay. Burada olan o şəraiti bir müxtəsər tozik verəm. Hər halda Amerikada olan dostlar, Virginia'da, Maryland'da, DC'de filan yaşayanlar bu tərəflərdə cavab çözə bilərlər. Amerikadaşı olmayan nadə müftəcə ətdiq dolandırdıq da, qardaş.
sağ olun, təvəccüh elədiniz. Görüşmək üzere.